بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على عبده ورسوله محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا. من ده تبريك ediyorum kardeşimizi güzel münasebetle. Allah onun mübarek edesin bu evliliğini. Her iki tarafı tebrik ediyorum. Peygamber sallallahu aleyhi ve sellemin ettiği duanı ben de kardeşim için edirem. Barakallahu leke ve baraka aleyke ve cema'a beynekuma fi hayr. Allah sana hayır, bereket nasip etsin. Umumiyetle İslam güzel dindi, İslam geniş dindi, İslam hayırlı dindi. İslam hidayetti, İslam nurdu ve İslam'da insana ziyan hiç ne yoktu. Ve İslam ağla zid değil. Aksine İslam ağlı tesdikleyip, İslam ağla hürmet edip, İslam ağla yer verip, ve İslam deyir ki, ey insanlar, ağlınızı işlətməyin. Əksinə. Ve İslam ağlın qaldıramacağı heç nəyə əmr eləmir. Lakin İslam elə şeylərdən xəbər verir ki, ağıllar heyrətdə qalır. Amma ağıl qəbul eləməyəcək şey bizim şəriətimizdə yoxdur. Çünki biz hər şeyə qadir olan Allaha iman eləmişik yaxın. Axı biz necə deyə bilərik ki, 7 qat səma yoxdur? Ağlımız kəsmir ki, 7 qat səma olsun. Bizim ağlımız onu kəsir. Lakin ağlımız heyrətdədir. Çünki onun xaliqi 7 qat səmanı yaradan və onun üzərində məxluqlar yaradan və 7 qat onun mislində yer və onun içərisində özü bildiyi sayda məxluqlar yaradan Allah hər şeyə qadirdir. Ona görə İslam müsəlmanın ağlını iman ilə sevər. İman ilə. İmansız ağıl ağıl olmaz. İmansız ağıl zəifdir. Çünki idrak edə bilməyəcək bəzi şeyləri. Amma ağlın Allahın nazil etdiyi şəriətə tabi eləyərsə, o zaman səlim qalar. Və bunun Qur'an-ı Kerim'de əzəmətli ispatı var. Allah Teala bizə Mülk Suresində etiraf edən bir toplum barəsində xəbər verir. Allah Teala buyurur ki, onlar, yəni o dəhli, onlar deyəcəklər ki, لَوْ كُنَّا نَسْمَعُوا Əgər biz eşitsəydik, اَوْ نَعْقِلُوا Və ya ağlımız kəssəydi, مَا كُنَّ فِي أَصْحَابِ السَّعِيدِ Biz od əhliyin içində olmazdıq. Fikir versəz, qardaşlar, burada od əhli özlərindən ağlı inkar edirlər. Özlərindən ağlı rədd edirlər və onlar bu dünyada ağıllı insanlar idilər. Onlar soyuqla istisna ayırırdılar. Şərqlə qərbi, cənubla şimalı, yaxşı ilə pisi ayırırdılar və bəzən kimlərisə ağılda, zəiflikdə ittiham belə eləyə bilirdilər. Lakin axirət günü nicat tapan bir toplumun dəstəsinə düşə bilməməkdən dolayı deyəcəklər, əgər bizim ağlımız olsaydı və biz eşitsəydik, biz od əhlindən olmazdıq və burada ağıl iman deməkdir. Yəni bizim imanımız olsaydı və imanı ağılı daha doğrusu iman adlandırırlar və imanı da ağıl. Ona görə imansız ağıl peşmançılıq gətirəcək. Və Allah Azza və Cəl onlar barədə buyurur ki, fə'tərafu bidənbihim. Onlar günahlarını etiraf elədilər. Fəsuhqan li ashabi səir. Od əhli uzaqlaşsın. Cənnətindən, rəhmətindən. Ağıl
şəriətimizin hörmət etdiyi, dəyər verdiyi və istifadəsi üçün məcəl verdiyi şeydir. Lakin belə yox, sənə ayə və ya hədis deyildiyi zaman deyəsən ki, nəsə ağlım kəsmədi, nəsə bu şeydə başım çıxmadı, nə bilim valla, nə deyə bilərəm, belə də deyirlər. Əksinə deməlisən ki, eşitdim və iman etdim. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem o kəslər ki, imanlarında şəkkə düşürlər, onlar üçün ilac deyin ki, Allaha və Rasuluna iman etdik. Yəni, ağlımız ola bilər bəzi şeylər barədə heyrətdə qalsın, lakin imanımız heyrətdə qalmaz. Ona görə müminin, müsəlmanın ağlı, imanı daha doğrusu ağlından güclüdür və imanı ağlından üstündür. Və bunun üçün Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrində olan Zeyd ibn-i Səbiti misal gətirmək olar. Və həmçinin Əbu Bəkr radiyallahu misal gətirmək olar. Əbu Bəkr radiyallahu eşidəndə ki, müşriklərdən eşitdi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem İsra və Mirac hadisəsini artıq icra eləyib. Bir gecədə Məkkədən, Qüdsə, Qüdsdən də Allahın huzuruna gedib və qayıdıb, müşriklər Əbu Bəkrin ağlına xitab elədilər. Dedilər, ey Əbu Bəkr, bizim neçə aylar qət edib gəldiyimiz, keçdiyimiz yolu sənin dostun bir gecədə gedib gəldiyini iddia eləyir. Yəni, Əbu Bəkr demək istəyirlər ki, sən də inanırsan belə şeyə. Axı, ağlı ilə həqiqətən də Əbu Bəkr də inanmamalı idi. Çünki Muhammed sallallahu aleyhi ve sellem fərqi yox idi. O da başqaları kimi bəşər idi. İnnəmə ənə bəşərun mitlukum. Mən də sizin mislinizdə bir bəşərəm. Fərq odur ki, mənə vəhy olunur. Üstünlüyü ondaydı. Amma bəşəriyyət kimi, o da bizim kimi yiyərdi, içərdi, yatardı. Övladları dünyaya gələrdi. Əbu Bəkr radiyallahu deyir ki, mən belə bir hadisə olduğunu bilmirəm. Amma bunu Muhammed sallallahu aleyhi ve sellem deyibsə düz deyib. Əbu Bəkr radiyallahu kafirlərə ağlı ilə cavab versəydi, gələk onlara tabi olardı. Amma imanı ilə cavab verdi. Allah Rasuluna imanı ilə cavab verdi və sonra onlara daha üstün olan bir mərhələdən danışdı. Dedi ki, ey falan kəslər, ey Qureyş və ey Qureyşin nümayəndələri, Allah Rasulü sallallahu aleyhi ve sellem nəinki bu xəbərini, mən ondan da böyüyünü təsdiq eləyirəm, o göydən xəbər gəldiyi barədə bizə xəbər verib, mən nəinki onun bir gecədə haradansa ara gedməyini, mən təsdiq eləmişəm ki, ona göydən xəbər gəlir. Yəni, təsdiq etdiyim şey, iman etdiyim şey, sən mənə danışdığından da əzəmətlidir. Ona görə şəriət insanları dəvət eləyir imana və ağlı düzgün istifadə eləməyə. Və təbii ki, misallar çoxdur, lakin insan uzatmaq istəmir, bu qədər bəs eləyər. قدر كفاية إن شاء الله أقول ما تسمعون وصلى الله نبينا محمد وعلى آله وصحبه وسلم تسليما كثيرا الله رحمه